Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sentyabrın 13-də Erməni Silahlı Qüvvələrinin təxribatı nəticəsində şəhid olan Ümit Həsənov son mənzilə yola salınıb. Qafqaz İnfo xəbər verir ki, hazırda Quba rayonunun Vəlvələ kəndində onun dəfn mərasimi keçirilib. Ümit Həsənov rayon rəhbərliyi və İctimaiyyətin iştirakı ilə torpağa tapşırılıb. Qeyd edək ki, 2001-ci il təvəllüdlü Ümit Azərbaycan ordusunda müddətdən artıq xidmət edən hərbi qulluqçu kimi yeni işə başlayınmış. Ailənin tək oğlu olan Ümidin atası vəfat edinmiş. Ailədə anası və iki bacısı ilə yaşayan Ümit Həsənov subay idi. Allah rəhmət eləsin.